xeyir, mən Səlbə Nəzərova sizə hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında ara bir yağıntılı olacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı ehtimalı var. Şimalı qərb küləyi gündüz ara bir güclənəcək. Havanın temperaturu gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında yağıntılı hava olacaq, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 2-6, gündüz 6-11 dərəcə isti olacaq. Qarabağ bölgəsində bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Gecə və səhər ara bir duman müşahidə olunacaq. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 0-4, gündüz 4-7 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 3-7, gündüz 7-11 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 3-7, gündüz 8-13 dərəcə isti olacaq. Cənub bölgəmizdə günün ikinci yarısında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Şimal şərq küləyi əsəcək, havanın temperaturu gecə 4-7, gündüz 7-11 dərəcə isti olacaq. Şimal bölgəsində yağıntılı hava gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi əsəcək, havanın temperaturu gecə 3-7, gündüz 7-10 dərəcə isti olacaq. Qərbi Azərbaycanda havanın dəyişkən buludlu olacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim cənub küləyi əsəcək, havanın temperaturu gecə 7-8, gündüz 6-7 dərəcə isti olacaq. Belə siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.